15 sentyabr tarixi Azərbaycanda Bilik günü kimi qeyd olunur. Bilik günü Axtafa rayonunun Qaçaq Kərəm kənd orta məktəbində də müvəffəqiyyətlə keçirilib. Məktəbə gələn şagirdlər dərslərinə hazırlaşacaqlarını və yaxşı oxuyacaqlarına söz verərək parta arxasında əyləşiblər. Bilik günü münasibəti ilə valideynlər və müəllimlər də bütün məktəbləri təbrik edib. Yeni dərs ilində bütün valideynləri və uşaqları ürəkdən təbrik edirəm. Uşaqlara möhkəm can sağlığı və uğurlar arzularım. Bütün valideynləri təbrik edirəm. Biz də bugün Bilik günü münasibəti ilə bütün şagirdlərimizi təbrik edir, onlara təhsillərində uğurlar arzu edirik. Şəmistan Fikrətli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.